1923 may ayının 10-da bir era başlayırdı doğma Azərbaycanda. Mələklər belə sevinirdi o anda. Möhtəşəm vətənimiz nurlara qərq olurdu. O gün Heydər doğuldu. Kim bilir değişer zamaneler, gördükler. Kim bilir karşıda baş verecektir neler. Kim bilir dünyaya doğulan er oğul er. Kurtaracak zalimin pencesinden buyurdu. O gün Heydər doğuldu. Tanrıya da xoş idi yerdəki bu yaranış. Uca Tanrı türkünü heç vaxt yalqız qoymamış. Alqış belə doğuşa, yaradana min alqış. Dövlətimin taleyi göylərdə həll olurdu. O gün Heydər doğuldu. Gün əlvan geyindi bütün bu yer sırası. O gün yeni ucaldı ədaletin haqq səsi. O gün Azərbaycanım, o gün odlar ölkəsi, saadətə büründü, məhəbbətlə vuruldu. O gün Heydər doğuldu. Biz o gündən çıxmışıq azadlığın yoluna. Biz o gündən inandıq vətəni iqbalına. Biz o gün cəm olduq bir amal ətrafına. O gün milli birliyinə aparacaq bir yoldur. O gün Heydər doğuldu.